Avropa İttifaqı Şurasının prezidenti Charles Michel prezident İlham Əliyevə zəng edib. Telefon danışığı əsnasında Charles Michel Azərbaycanın Laçın-Xankəndi yolu ətrafındakı məsələlərə toxunub və son günlərdə Ermənistanla Azərbaycanın dövlət sərhədində baş vermiş insidentdən əlaqədar narahatlığını ifadə edib. Prezident İlham Əliyev Azərbaycanın Brüssel prosesini dəstəklədiyini bir daha vurğulayıb. Laçın-Xankəndi yolu ətrafındakı vəziyyətə toxunan Azərbaycan prezidenti qeyd edib ki, bu yolun güya bağlı olmasına əlaqədar Ermənistanın irəli sürdüyü iddialar tamamilə yalandı. Belə ki, 2022-ci il dekabrın 12-sindən bugünədək Rusiya sülh məramlarına və Beynəlxalq Qırmızı Xaç Komitəsinə məxsus 5000-ə yaxın nəqliyyat vasitəsi, tibbi yardıma ehtiyacı olan şəxs və onları müşayiət edənlər bu yoldan keçiblər. Dövlət başçısı Rusiya sülh məramlı qüvvələrinin müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazilərinə Ermənistan tərəfindən silah-sursat və şəxsi heyətin daşınması prosesinin hələ də həyata keçirildiyini bildirib. Azərbaycan prezidenti Ermənistan rəhbərliyinin təhlükəli və eskalasiya yönəlmiş rəsmi açıqlamalarına diqqət çəkib. Dövlət başçısı qeyd edib ki, 2023-cü il martın 20-sində Avropa İttifaqı missiyasının yerləşdiyi Azərbaycan-Ermənistan dövlət sərhədi istiqamətində Ermənistanın növbəti təxribatı zamanı dövlət sərhəd xidmətinin hərbi qulluqçusu yaralanıb və martın 5-də Azərbaycanın Qarabağ bölgəsində qeyri-qanuni erməni hərbi birləşmələrinin törətdikləri təxribat zamanı 2 hərbi qulluqçumuz şəhid olub. Azərbaycan prezidenti vurğulayıb ki, bütün bunlar Ermənistanın apardığı təhlükəli siyasətin nəticəsidir.